Salam. Yəqin ki bu çizgi film ilə çoxunuz tanışsınız. Heç sizi maraqlandırdı mı bu çizgi film qəhrəmanı? Güclənmək üçün niyə spanaqdan istifadə edir? Bugün bu suala cavab axtarılacaq. Hazırsınızsa başlayaq. Öncədən belə videoların davamına gəlməsini istərsinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. 1870-ci ildə Alman kimyacısı Erich von Wolf yeməklərdəki dəmir miqdarını araşdırmağa qərar verər. Tək-tək bütün tərəvəzləri araşdırmağa başlayar. Sıra spanağa gəlir. Spanaq dəmir miqdarı çox olan tərəvəzdir. Yəni 100 qram spanaqda 3,5 mg dəmir varkən kimyacı araya vergi qoymağı unudar, 35 mg olaraq qalır. Yəni spanaqdakı dəmir miqdarı 10 qat çox yazılmışdır. Digər alimlər ona güvənir və bu bilgi illərlə belə qalır. Amma bu yanlışlıqla çoxunun sevdiyi cizgi film Popeye əmələ gəlir. Spanaq yeyərək gücləşən cizgi film qəhrəmanı uşaqların sevimlisi olur. Videonu izlədiyiniz üçün təşəkkürlər. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Sağ olun.